Zombie Apocalypse. Hoş geldiniz her birinizi. Bugün sizlere Bandicam hakkında danışmak istedim. Bandicam programı hakkında. Bu Bandicam programı nedir? Sırf ekrandan video çekmek istəyirsinizsə, hal-hazır ki bizdə platforma notebookdur və Bandicamdan çox şeylər edə bilərsiniz, belə deyək. İstər belə deyim, telefonda, telefon variantında çəkə bilərsiniz, ekrandan, telefonda, Android-da ya iOS-da ya BlackBerry-də o proqramı yükləməklə və Windows-da da edə bilərsiniz. Eyni funksional məhsullardır hamısı. Siz burada ilk növbədə nə edə bilərsiniz? Bandicam proqramı gördüyünüz kimi budur. Hal-hazırda bunu açmışam, görürsünüz. Burada səs təmbirimdir mənim. Yəni mən səsimin uca olub olmamağı burada bilinir. Yəni hal-hazırda yəni ortadan da aşağıdadır. İlk haqqında bunun funksiyaları haqqında danışacağam sizə. Burada həm ekrandan görüntü, həm səs yazma. Gördüyünüz kimi səs yazma məndə açıldı. Həm ekrandan görüntü, həm muşkanın bu belə deyim görünüşü, həm bunun səsləri, hamısı burada qeyd olunub. Üç növbədə yenidir. Açırıq bunu. Baxırıq nastroykalarına. Start stop düyməsini mən düzəltmişəm F12. Yəni standart F12-dir defaultda. Hələ F12-də də qalıb. Pauza, yəni saxlamaq. Birdən siz kimsə çağırar və yaxud nəsə əlavəniz olar və yaxud hardasa nəsə bir nüansınız olar, F1-i basıb sadəcə saxlaya bilərsiniz. F12 isə start və stopdur. Yəni yazdınız, F12-ni basdınız, söz saxlanıcı oldu, yəni yazıldı, getdi bir papkaya. Onu da göstərəcəm hansı papkadadır. Sonra papkazet kursor. Kursor yəni muşkanı göstərmək, göstərib göstərməmək, özünüzdən asılı. Nəyi quş qoyma, quş qoya bilərsiniz, yaxud qoymaya bilərsiniz. Effect Shelchkov Mushi. Bu, muşkanın sağ və sol knopkasının basmağından asılıdır. Sağ tərəfdə ayırsınız da, sol tərəfdə ayırsınız. Dabavit videos web kamera. Məndə notebook da lazım, notebook kamerasını işlətmirəm. Burada yəni sizi çəkəcəkəm də sizi göstərə bilər. Burada formatlardır. Video hal-hazırda MP4 standart, yəni bütün dünyada məşhur MP4 formatında çəkir. Full size təbii ki 60 fps. Səs də ki standart. 192 kB-ı qaldırmağı mən sizə görürdüm, amma məndə hələ ki qaldırmamışam. Belə daha yaxşıdır. Sonra burada home düyməsi var, belə deyək, damoy. Burada göstərir necə çəkmək istəyirsiniz, hansı formada. Əsas nastroykalar bu bunlardır. Video bunlardır, bir göstərdiyim video rejimi bu şəkillərdir. Hansı formada istəyirəm, bu da proqram haqqında məlumatdır. Sonra girib bunu bağlayırıq, bu artıq bizə lazım deyil. Biz bağlayırıq və sən girib bura. Burada nədir? Burada səslərdir. Səslər necə yazılmalı? Hal-hazırda mən mikrofon Realtek qoymuşam. Belə deyim, mikrofondan yazıram. Əgər siz mikrofonu işlətmək istəmirsinizsə, istəmirsiniz səssiz yazılsın, Zapis Vuka'dan kuşu götürürsünüz. Vəssalam. Əlavə burada heç nə deyilmirsiniz. Sonra web kamera, ön kamerada, yəni hər hansı bir kamera, istər notebookun özündəki kamera, istər əlavə kompüterə qoşduğumuz kamera, yəni hər hansı bir 100.000 və yaxud da 3.5 razyonla qoşulan kamera, belə deyim. Muş haqqında, belə deyim, muşun şeyləri, məlumatları haqqındadır. Bunlar gördüyünüz kimi, yəni sağ knopkana basanda belə olur, sol knopkana basanda da belə olur. Yəni belə bir şey. Logotip. Logotip bizim halımızda Game Az səhifəsidir, onun logotipidir, onu düzəltmişəm. Belə çəkən bir şeydir. Logotipi görürsünüz, ha tərəfdə qoymuşam. Ortada aşağıda qoyulub, beləsinə hazır. Opsiyadakı xırdalıqlar, əgər siz lap belə xırdalığa getmək istəyirsiniz, orada hamısını düzəldə bilərsiniz. Sonra burada gördüyünüz kimi yenə səs yazmanla bağlı. Burada necədir? Burada mən ekrandan da idarə edə bilərəm bunu. Ekrandan da idarə edə bilərəm. Belə knoplarla da idarə edə bilərəm. Bu ekrandan şəkil çəkmədir. Yəni basırsınız, ekran şəklini çəkir sadəcə olaraq. Bu ekranı videonu saxlayır və stop verir, saxlanıcı verir. Saxlanıcı olunmuş fayllar düşür bu papkaya. Bandicam papkasına. Yəni belə deyim. Gördüyünüz kimi hal-hazırda video çəkilir deyənə burada bir bandikamın işarəsi, bir də video işarəsi. Amma heç bir ələki açılmır. Çünki bu hal-hazırda çəkilməkdə davam edən videodur ona görə. Düşür kompüterə məsəl üçün bizsə belə göstərəm də sıfırdan. Sizə rahat olsun. Girirsiniz məsələn kompüterə. Heç kompüterə girməsiniz olar. Belə yüzürdən də göstərmək olar. Onu da göstərdim sizə. Dokumentə girirsiniz. İstər bu dokumentə, istər bu dokumentə. Girirsiniz məsələn. Açırsınız burada fayllar var. Məsələn, Need for Speed Shift, My Games bu.
Formula 1'de 2016 yıl Rockstar Games, GTA 4. Sonra bu başka komple bu video programıdır, bunlar da programlardı. Bence ama görürsünüz ve burada görürsünüz videonun beğenisine. Sonra user'dan da girebilirsiniz. Bu fergilenir. User'dan asırsınız ve görürsünüz burada dokumenti tezen Bungie.com. Sırf Bungie.com bakanı aktarırsınız dokumentlerde. Böyle. Bunu oradan yüklemiyorlar. Yüklemiyorlar bunu vahid bir saytdan sadece bildiğiniz bu adı yazmakla ve kabağında SKSS sözü yazmakla yani download, SKSS, yükleme ne bileyim istenen dilde yazırsız gelir. Buradan basırsa SKSS şeyliyse pulsuz beta versiyonu gönderir. Gel edelim ki pulsuz beta versiyada halihazırda 10 dakika kadar video çekme imkanımız var. Yani maksimum 10 dakika. Yani ondan artık değil. 10 dakikadan artık rüyalar bir yere programın full hissesini almalısınız. Full hissesini alanda artık 10 dakikadan da artık çekmiyor olur. Ben de indi beta versiyonu olduğu için ben de burada indi. Burada görsem ama siz de videoda görsendir. Burada bancikam.com yazılıb. Yani o aslında yazılmır. Orijinallarda. Böyle diye. Basırsınız kaskaya. O yine kapkanı verirse yüklüyorsunuz. Evet Allah'ta göre hardanları gelmişik. Yazırız kazıdı Bandicam. Zahvat videosu ekranı. Bandicam. Hele birinciye basırız küsü. O sizin için aktarır, tapır, gösterir, halledir. Böyle aziz dostlar. Ümid varan video sizin faydalı oldu. Her hansı bir çetinliğinden düzleşsene ister işlemede, ister quraşdırmada, ister her hansı bir videonun çekilişinde veya da ekrana şekil çekende veya da ses yazmada buyurun komentarıda suallarınızı verebilirsiniz. Ben bazardığım kadar sizlere kömeleyeceğim. Prinsipi çetin bir şey yoktu burada yani standart bir usuldu adi soft bir programdı Liboy softları bilirsiniz demek olar necə skaç edirlər bilmeyenler için de ben yine de deyirəm istənilən bir Google sayfasında yazırsınız konkret softun adını hansı softu yükləmək istiyorsunuz o softun adını yazandan sonra qabağını istənilən bir dövlətin dilinde yazırsınız yükləmək skaçat dovunlat belənsən bir şey yazırsınız bir şey gəlir artık sayfalar gəlir ondan da artık özünüz biləcəksiniz ki nədir nədir. Belə dostlar, ümid varam video sizin için faydalı oldu. İnşallah yeni görüşlere deyik. Buyurun təkliflərinizi və suallarınızı komentarda gözləyirəm. Əgər bəyəndinizsə videonu like etməyi unutmayın. Abunə olmağı da unutmayın. Sağ olun, gələn görüşlere deyik.